Əziz izləyicilərimiz, hal-hazırda bugün gəlmişik. Günə baxan yağının sıxılmasını yenə çəkək sizə görsədək. Hal-hazırda soyuq pres vasitəsilə günə baxan tumları bir sıxıldıqda tərkibində olan yağ çıxır. Gördüyümüz bu yağ hal-hazırda kilkəlidir. Yəni belə deyək də, parça filtrdən keçirilmir. Pambıq parça filtr var ki, həmin filtrdən keçirdikdən sonra tərkibində olan kilkəsi aradan qalxır və tam duru şəffaf yağ alınır və bu cür qablarda saxlanılır bir müddət ki, kilkəsi tam dibinə yatsın. Və burada da gördüyümüz kimi həmən günə baxanın belə deyək də sıxıldıqdan sonra alınan vəziyyətidir ki, bu cür sıxılır və belə bir vəziyyətə düşür. Bunu da çəkib sizə göstərmək istədim ki, görəsiniz ki, həqiqətən də əsil təbii günə baxan yağı hazırlanır. Əziz izləyicilərimiz, bu günlərim artıq günə baxan yağımız satışa çıxdı. Təmiz, təbii, heç bir qatqısı olmayan əsil günə baxan yağı bu cür qablaşdırılıbdır. Müştərilərimiz çox soruşurdu, neçə vaxtı yox idi. Təmiz, sıxım günə baxan yağı istəyən müştərilərimiz sifariş edə bilər.